Amerika Birleşmiş Devletleri Prezidenti Joseph Biden, Fransa Prezidenti Emmanuel Macron, Almanya Kansleri Olaf Scholz ve Büyük Britanya'nın Başnaziri Boris Johnson, Ukrayna'da nüvə obyektlərinin təhlükəsizliyinin təmin olunmasının vacibliyini vurğulayıblar. Tərəflər xüsusilə Zaporojye Atom Elektrik Stansiyasındakı vəziyyətə diqqət çəkiblər. Liderlər Ukraynanı dəstəkləməyə davam edəcəklərini qeyd ediblər. Xatırladaq ki, Zaporojye Atom Elektrik Stansiyası martın əvvəlində Rusiya qoşunlarının nəzarət altına keçib. İyulun sonundan etibarən Avropanın ən böyük atom elektrik stansiyası olan Zaporojye mütəmadi olaraq atəşə tutulur. Atom Enerjisi üzrə Beynəlxalq Agentlik nüvə fəlakəti riski ilə bağlı xəbərdarlıq edib. Döyüşlər isə davam edir. Nikolayev yenidən atəşə tutulub. Nəticədə bir müəssisə və kafe yanıb. Xəsarət alan yoxdur. Bu barədə vilayət hərbi administrasiyasının rəhbəri Vitali Kim məlumat verib. Donetsk vilayətinin atəşə tutulması nəticəsində daha bir məktəb dağılıb. Son sutkada vilayətdə iki dinç sakinin həlak olduğu bildirilir. Ötən gecə Xarkovda Rusiya qoşunları tərəfindən atəşə məruz qalıb. Xarkov meri zərbələrin infrastruktur obyektinə endirildiyini bildirib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının yaydığı məlumata görə Rusiya tərəfi Luqansk və Donetsk vilayətlərinə tam nəzarəti ələ almağa, nəzarət altında olan Xerson, Xarkov, Zaporojye və Nikolayev vilayətlərini saxlamağa və Ukrayna qoşunlarının mümkün əks hücum əməliyyatlarının qarşısını almağa çalışır. Qeyd olunur ki, bir neçə istiqamətdə, əsasən Xarkov, Slavyansk, Kramatorsk, Baxmut və Zaporojye istiqamətlərində yaşayış məntəqələri atəşə tutulub. Fərda Abbasova, Elnur Orucov, ATV Xəbər.